süd vəzinin estetik problemleri olan xəstələr də. Növbəti dəfə yolumuz Qusar şəhərinin OKİ klinikasına düşmüşdür. Bir çox süd vəzi problemlərinə olan xəstələrə baxdıq. Xoş xəstəli işlərlə xəstələrə. Çox təəssüf olsun ki, bir neçə onkoloji xəstələri də müşahidə etdik. Bununla yanaşı süd vəzinin estetik problemləri olan xəstələri də konsultasiya etdik. Öz təyinatlarımızı verdik. Hər dəfəki kimi səfərimiz çox uğurlu keçdi və mən öz adımdan klinikanın rəhbərliyinə, həkim kollektivinə, personalına öz dərin minnətdarlığımı bildirirəm və səfərlərimizi davam etdirəcəyik.